Bir şey söyleyebilirim. Azerbaycan'ın %10'u kadar böyle üsluplu ve edepli olsak, bak Zahur'un bana bir gün şey dediğini hatırlamam. Serdar abi, teşekkürler. Şunu yapabilir miyiz? O kadar ahlaklılar. Buna Serdar Ortaca. Hadi biberin götür. Oh, hadi bir parmak yanında bildim ki o petoktu. Gitti milyardları koydu kazinoda 100 milyonları. Şimdi avtobusta gelir bak. Tüh kül başına böyle beyveş oğul. Buna bak. Şimdi Antalya'ya gidiyoruz. Otella karşıma çıktı. How are you doing, Oti? I'm fine. We were singing the, do you remember the song? Yes, Tezahürler milyardları koy kumara. Narkotika. İndi de avtobusta git sümsün. Hası Kehpen balası da burada çatta kızlarla tanış olmak isteyen. Onun bağışını soyundurup zorlayarım o götün Kehpen balasını. Deyirler ki siz balaca vaxtı Gədəbəydə ancaq dərələrdə eşeğinə cinsi əlaqə geçirirdiniz. Ve ayın 7-sində de siz vəzifəli bir adamın kızına əxlaqsız təklif elədiyinizə görə sizin dalınıza butulka Axırıncı dəfə açan bazlıq eləyibsən. Dünənlər nə qədər xərcin çıxıbdı? 50 manat. Axırıncı dəfə açan yiyib içibsən. Yiyib içməyə pul yoxdur, bazlığa pul var. Ay sənin o 21-ci barmağın lülüşün heç bir daha ömrü boyu durmasın. 50 manat dünən bazlığa verə bilibsən. Telefonum yanıb, xəbər bir dənə sən telefon almağa yardım eləməm. Sən deyirsən onu oxu, bunu oxu. Bir gecədə də iki dəfə axşamı xeyir deyirsən. Heç görüm sənin lülüşün durmasın. Ölsün qalsın, başını qoysun yerə. Ancaq piş-piş eləmək üçün yarasın. Vəssalam. Seyid adamam, dualarım indi təsir eləməsə də 30 yaşına onun tərəfə səndə heç nə durmayacaq. Davay. Abrın həyən olsun, zəng eləmə. Çındır oğlu çındır. Kəhbənin balası. Ağzında sperma ilə əmələ gələn oğraşın balası. Ha öz Kəhbə qohumlarını göndər də, petok qohumlarını göndər də. Ha ağzında sperma ilə hamilə qalanın yetimçəsi. Mən bunu sevmiyim, neyniyim? Bunu həmişə sevirdim. Ta o vaxtdan qədimdən sevirdim. Öpürdüm, qoyurdum. Başıma düşürdü başını. Düşürdü aşağı neyse. Öpüş şəkilini qoyurdum başıma, düşürdü aşağı. Bunu evvelden sevirdim ben. Sadece olarak sevgimi bir üze vermirdim. Götün oğlu göt. Kehbenin südün hemen. Divizyonda ne gezirdin sen? Ana abi herif divizyona düşmüştün. Götün oğlu göt. Bugün önemli gündü. Götler için önemli gündü. Götlerin bayramıdır. Kızım.